Yazaq ki bura 3, 6, düzdürmü? 5, 1, nə var orada? 7, 9. Ha, indi mən aparıb danışmırıq. Yaxşımı? Bunu yazdıq. Yazıb natiq. N'in kodu 1'dir. Cavab başlamalıdır 1 ilə deyə. 1 olmayan variantlar sildin. Y getdi. C də 1 deyildi. C'ni boş verin artıq. A'nın kodu 5'dir. 1-5 olmalıdır. Variantlarda baxıram. Hamısı var. T'nin kodu 8. Olmalıdır 158 deyə. A getdi. I orada yoxdur. Q'nin kodu 7'dir. Axırı 7 olmalıdır. İki cavab variant qalır. Amma bu 9 var. Bu 9. 9 kodudur nəyin? U'nun. O olmaz i'nin kodu deyə. O getdi sualın cavabı D variantı. Yəni 9 kod olaraq nəyin kodudur? Baxıram U'nun. Bir dənə qaldı D sualın cavabı oldu. Bu birinci sualı gördüm. Bu sualların həlli belədir. Kod yazsan üstünə. Əgər bu hərf orada yoxdursa, bunun kodu olmalıdır. Orada olmayan bir şey. Yaxşı, o yaddan çıxarmaq. Bu birincisi. İndi qulaqsın bura. Bu tip suallarda, nə edəcəyik biz? Kredit, İRDK, təmsil, İEST. Düzdür? Bu tip sualları işləyəndə, ya üstün rəqəmlər, rəqəm uzun temadır. Ən salamatı nədir? Bax, budur. Burada birinci I var, ha, bu I. Bax, bu K var, K-ya. Bu K getdi hara? Axıra. Bu T getdi axıra. Onda D olmalıdır axırda, D axırda olmalıdır deyə. Baxıram variantlara, D axırda deyil deyə A ilə Y qaldı, o birlər getdi. C qalsın, C əldə emirəm. İndi baxıram R hərfinə ikinci R. Qalıb elə 2-də. İkinci Ə qalıb elə 2-də. Onda ikinci Ö qalmalıdır 2-də, ikinci Ö olmalıdır deyə. Baxıram ikinci Ö deyil, ikinci Ö deyil. Deməli sualın cavabı nəymiş? Bax C variantı. Görürsünüz, ikincisi Ö'dür, axırı D'dir. Sualın cavabı oldu C. Yaxşı, variant siləsi sualın cavabı alınacaq. İndi bu sual tipi çox düşür qəbula. Bax, bu sual özü qəbul sualı bunun. Qasırğa, Ağsqarı, Əhmədli sual. Yaddan çıxarma. Belə sual görəndə üsul bəllidir. Eyni hərfləri siləsən. Eyniləri bax kəsilək. Qulaqsın. Eyniləri siləcəm. Burada A var, A var. Eyniləri sil. Çox düşünmə. A'lar sildin, düzdürmü? Bu Q birinci Q. Getdi baxara 4-cü yerə. Q getdi 4-cü yerə. Baxıram ki onda birinci bu Ə gəlib dayanmalıdır. Harda? 4-də. Ə 4-də dayanmalıdır deyə. 4-də burada Ə yoxdur. Burada Ə 5-dədir. Qaldı 2 ilə 3 sualın cavabı oldu. 2 və 3. Yaxşımı? Yəni ki orada Q'ları birinci Q getdi 4-də deyə Ə getməlidir 4-də. Bir dənə 2 ilə 3 də var da o birlərində yoxdur. Sualın cavabı oldu C variantı. Bu sual da hazır. İndi o sual tipinin biraz əcaibləri var. Bu tez andaxı. Onun əcaibləri var buradadır. Partiya, İratipa, sifariş sual. Düzdür? Bu sualın əcaibi budur. Çünki niyə? Bir dəfəyə alınmır. Sonra lütfən görsən. Qulaqsın buraya indi, baxın. Burada P var, P. P gəldi hara? Axırdan əvvələ. S dayanmalıdır, axırdan əvvəldə deyə. Ş səhvdir. Axırdan əvvəl S dayanmalıdır da, üçündə var, birində yoxdur. İndi bu dedik ya, eyniləri sil. A'lara baxmadı, A'ları sil. Üçüncü R gəldi 2-yə. Onda üçüncü F dayanmalıdır 2-də. Hamısında 2-də F var. Dördüncü T dayanı belə 4-də. Onda dördüncü A dayanmalıdır 4-də. Dördüncü A 4-də dayanmalıdırsa 4-də burada A yoxdur. Getdi qaldı 1-2 sənin sualının cavabı. Yaxşı. Şifrədən bu sualları gördünüz. İndi bax bu suallar, bu sual tipləri sizə çox düşür. Saatlı, imişli, İsmailli sualda. Bu sualı görürsünüz. Bu sual asanlı gəlir, mən çətini deyim bunun. Bax, zərər deyəcəm mən sizə. Yaddan çıxan belə suallarda baxa bilirsən ortaq hərflərə. Deyəsən ki, zərərlə miras, ortaq nə var? Ortaq R var, R. Ramilənin R'sı, düzdürmü? Onda ortaq 6 var deyə, R oldu 6. R 6-dırsa, məzəldə R yoxdur deyə, cavabda 6 olmayacaq. 6 olmayacaq deyə, 6 variantlar silin. 6 var, 6 var, 6 var. Qaldı A ilə Y variantı, düzdür? İndi baxıram buna. Zərər sözündə 2 dənə Ə var, 2 dənə R. 2 dənə 6 var, 2 dənə də 2. 3 təkdir, Z təkdir. Onda Z oldu 3. Z 3-sə, cavabda olmalıdır bir dənə 3. Tələblərin səbəb budur ki, deyirlər ki, müəllim, Z burada 3-dədirsə, Z olmalıdır 3-də. Yox, onun yeri qarışa bilər. Yeri qarışa bilər. Burada Z 3-də olmaya da bilər. Amma 3 içində olmalıdır 100%. Bunda 3 yoxdur. Görün 3 əvvəldədir. Bu səhvdir, bu düzdür. Yaxşı. 3 içində olmalıdır. Bunda yoxdur. Sualın cavabı Y. 3 içəridə olmalıdır. Yer dəyişə bilər. Şərt yazması da yer dəyişə bilər. Problem deyil orada. Yaxşı. Çünki niyə? Burada Z 1-dədir, amma 3 axırdan əvvəldə. Yaxşı. Bu 1, 2, 3, 4, 5, 6. 4 və 6 eynidir. O deməkdir 4 və 6-da olmalıdır eyni hərf. Bax, variantlar var. 4, 6 eyni olmalıdır. 4, 6 eyni deyil. Getdi. 4, 6 eyni olmalıdır.
D bəndi eynidir. Baxıram, Y bəndində 4, 6 eynidir. C bəndində 4, 6 eyni deyil. Burada eyni deyil. Qaldı 2 dənə cavab Y ilə D variantı. Və gəldik nəyə? S hərfinə, S. Çünki niyə? Burada M burada yoxdur, U burada yoxdur, S burada var. S burada bax 1, 2, 3, 4-dədir S. 4-də S var, 4-də. 4-də burada Ç var deyə S-nın kodu oldu nə? Ç. Bilirsən niyə? 4-də S var, 4-də Ç var deyə S-nın kodu oldu Ç. İndi burada 3 olmalıdır Ç deyə 3Ç olmalıdır. 3x sildin, sualın cavabı qaldı nə? D variantı nə? 3Ç olan cavab. Yaxşı. Bu sualı gördünüzsə, bunu buradan silirəm. İndi mən gəlirəm nəyə? Yaddan çıxarma, bax. Bu tip suallar düşmüşsə, maraq 6 yazıb, düzdürmü? Kompüter yazıb 15, düzdür? Hamısı burada qeyd olub, düzdürmü? Algoritmin hansı növü yox idi? Şərt növü yox idi, düzdürmü? İndi qulaqsın bura. Bu sual tipini görürsünüz. İndi bax, ulduz 9 sonlar da, sol 9'dur, A 9'dur deyə şərtlərə fikir ver. 9 4'e bərabər deyil, 9 4'dən kiçik deyil, 9 4'dən böyükdür. 9'un kvadratı 18 deyə yazanlar, bax bu tələbələrin qəbul olma haqqı yoxdur. Çünki niyə? Bundan 9 vur 2 eyni şey deyil. Bu 81'dir, 81. Yaddan çıxarma bunu. Bununla bir çıxıram olur 80. Çünki niyə? Mən çox görmüşəm də, yazır müəllim. Söhbətlərimə görə indi. Yazır buna 18. Bir çıxıdır ki, mənim sualın cavabı deyil, A da. A deyil, sualın cavabı 80, yaxşı mı? Hadi hər nədə cavab 7. Bir sistem olur. İndi qulaqsın bura. Mənə hər şey olar. Mən rahatlamam. Mən rahatam. Mənə fərq yoxdur. Problem sizdədir. Mənə fərq yoxdur. İndi qulaqsın bura. Sakin. Bax, A, B yazdım, düzdür? İndi baxın, bunu yazdım yerinə. A 1'dir, B 3'dür. A 1'dir, B 3'dür. İndi 1 3'dən böyük deyil. 1 3'dən kiçik ödəyir. Götürüb B 1 yazma. A da 1. B 1 deyil axı. Səhv oradadır sizdə. Siz A 1'dirsə, bura 1 yazsınız. Yox, o səhv odur. B yazıram 3'ü. Və bu 1'dir. 3'ün kubu 27. Çıx 2 vurulsun 1. Bu olur nə? 25. Buraya yazdım 25'i. 25 hazır. Bu sualın cavabı deyil 25. Çünki o birinci hissənin cavabı deyil. Sualın cavabı 25 deyil. Qaldı ikinci hissə. İkinci hissəyə fikir verindi. 25 5. Düzdür? 25 5. Bunları buradan sil. Bir dənə də həll edəsən 25 5'i. Təzədən yazıram burada yerinə. A 25'dir. B 5'dir. Gör nə olacaq indi? 25 5'dən böyükdür, ödəyir, bu düzdür. Bunu həll edəsən. 5 vuraxı 25, çıx 5'in kvadratı. 125 çıxaq 25, sualın cavabı nə? D variantı 100. Bax, həll buydu. Sən tapdığın o birinci 25 budur. Bu olmasa cavabı 25'dir. Bu var deyə sualın cavabı sevinib yazmayın. Görün bir nə var, deyək orada. Sualın cavabı D variantıdır. Dim imtahanda da 2000 deməli 20. Üçün qəbulunda o bir dənə sual var. İntiyacım hamı sual biləcək, sual deyirəm. Bax bu sual. O deməli belə bir dənə sual vardı. Oxşurdu matrisə. Belə bir sual. Deyirdi A, B, C, D. Deyirdi A-nı B-yə vur, C-ni D-yə vur. Deyir F tap, düzdür? Hamı tapır cavabı 61. Bu sualın cavabı deyil. Çünki variantda bu da vardı. Bir dənə də həll eləmədin o sualı. Bəli, o sualın cavabı çıxdı başqa şey, düzdürmü? Bilin ki, o sual tipi də ona oxşuyurdu. Din qəbulunda çox da bu səhvləmişdi o sualı. Yaxşı. O sizin testlərdə vardı. Test nömrə ya 10 ya 11'dəydin. 11 deyildi. Ya 10 ya 12'deydi. Ya 10 ya 12. 12 ola bilər ha. İndi qulaqsın bura. Bax bu sual tipi çox düşürsə 65. AB gül 4A üstəgəl B. İndi qulaqsın bura. Sən deyəsən ki, orada B gül 7'nin üstünü ört. Bunun üstünü örtdük. Yazıram yerinə A'mız 4'dür, B elə B'dir. Problem yoxdur, B elə B'nin özüdür. Bu arada bu B ilə bu B eyni B deyil ha. Bu Babəkdir, bu məsələn atıram Bilaldır məsələn. İki ayrı B'dir bunlar. Qaçsına olmaz. A'mız 4'dür, B elə B'dir. Yazdım yerinə 4 vurulsun A yerinə 4 yazıram, B yerinə B yazıram.
bərabərdir 16. Üstə gəl B-yə. Bunu sildim, yazdım. 16 plus B. Bu hazır. İndi mən gəlirəm o bir tərəfə. Bu səfərdə denən ki, bu burada yoxdur. Götür B gül 7-ni yaz üstünə. Yazıram, bax üstünə. Solda A var, solda B. Bu səfərdə A-mız B-dir. Bu səfərdə A-mız B-dir, B-miz 7. Deyir müəllim, nə var ki, bu B 7-dirsə, onda A da olsun. A, B də axı B 7-dir. Olmaz, dedim axı, bu ayrı B-dir, bu ayrı B-dir. Yaxşı, indi solunda B var, solunda A. A oldu B, sağı 7, sağı 7 oldu. A, B'dir, B 7. Yaz yerinə geçsin. A yerinə B yazıram, B yerinə 7. Oldu 4B plus 7. Bərabərləşdir. Bunları çıxanda 3B, bunları çıxanda 9. O B bərabər 9'u 3'ə böl, 3. Sualın cavabı A. Bunun ikinci əlini deyirəm sizə. İkinci əli budur. Kim ki əgər tənlik istəmirsə, bax variant A'dır. Qoy A variantın yerinə. Salamatı. B3'dür, B3 düzdürmü? A bənin yerinə qoydum da. Gəl görək bu sualın cavabı çıxırmı? Baxın buraya indi. 4-3'ü yazıram yerinə. 4 dəfə 4 plus 3. 3 7'ni yazıram yerinə. 4 dəfə 3 plus 7. Yuxarının cavabı 19, aşağıda 10. Bərabərdirlər, deməli düzdür bu. Variantı qoy, həllə cavab çıxsın. Yaxşı, sualın cavabı çıxacaq, problem deyil. 5'i yazsaydın, sualın cavabı çıxmazdı. Yazsan 4'ü cavab çıxmazdı. Bir də bir məsələ var ya, bax onu da bilin ha, onu da bilin. Baxın, onu da deyim, onu da bilin. Hər hansısa bir dənə sualda, bax atıram. Qoy məsələn orada 9'u məsələn. 9'u yazaq, görək nə olur. B9, B9, düzdürmü? 9'u yazdım da ora. Gör nə olacaq. A4'dür B9 və A9'dur B7, düzdür. İndi A9, B7 olsun. 4 vur 9 plus 7. Bu elə 43. A4 olsa, B9 olsa, 4 də 4 plus 9 eləyəcək 20 neçə? 20, 23 deyəsən. Yoxsa 25. Bax, çox uzaqdılar. Çünki nə uzaqdılar? Ədəd böyükdür. Kiçilməlidir ki, yaxınlaşsınlar deyə. Yəni, bu cavab olmaz. Bundan kiçik bu var. Bunu qoy yerinə. Bunu da yazsan, çox yaxın amma bərabər çıxmayacaqlar. Bunu yazsan amma çıxır bərabər, yaxşı mı? Yəni, o tema bilin ki, ən böyük yazıram, çox uzaq getdilər. Deməli, onda cavab kiçik olmalıdır. Ən kiçik yazıram, deməli, cavab yaxınlaşdırsa, kiçik yaxın bir şey olmalıdır sualın cavabı. Yaxşı. Olsa açıq sual. Bəyəkim tənlik eləyəsiz. Bəyəki qayda tənlik eləyəsiz. Bu sualı gördün. İndi bax, bütün tələblərin, bax, bu sual təbil ilişir. Bu sualda. Baba bu. AB BA sualı. Bu sual qəbula çox düşür özdə. Gəlin bu təşərriyaq. Qəbula çox düşən sualdır bu. İndi qulaq asın. Bəli, yer dəyişir. X temasıdır bu. İndi fikir verin bura. Solu 4-3 yaz yerinə düzdür. Baxın buna. A4'dür. B3'dür. A4, B3. Yerinə yazsın, düzdürmü? Bütün A'lara 4, bütün B'lərə 3 yaz. Onda bütün A'lar 4, bütün B'lər 3. B3, A4, B3. Buna X deyəsən, buna deyəsən Y. Yaddan çıxarma. X bərabərdir 2Y plus 9. Hazır. Bunu yazdıq. X bərabərdir 2Y plus 9. İndi baxıram, bunu yazdın, düzdür. Bunları buradan sil. Çox düşünmə. Yerin dəyiş. Çox düşünmə. Bu səfərdə 3-4 yaz. Çox düşünmə. 3-4. Onda A3, B4, B4 yazdım. Bu səfər də Y və X denən. Çox düşünmə. Y və X denən. Görürsün, yerini dəyişdim sadəcə. Y və X-in yerini dəyişdim, 3-4 yerini dəyişdim. Y bərabərdir 2X plus 12. Çünki niyə? 3 ilə 4'ü vuranda 12 edir, düzdürmü? İndi həmişə taparsan X-i, həmişə X taparsan, həmişə. X bərabərdir. 2 vurulsun, 2 vurulsun. Y əvəzdə bu yazıram, bunu. 2X plus 12 plus 9. Düzdür. X bərabərdir. 4X plus 24 plus 9. İndi X çıxaq 4X. 50 mənfi 3X. Bərabərdir. Bunların cəmi 33-ə. X bərabərdir. Mənfi böləndə 11, düzdürmü? Sualın cavabı D. Həmişə X taparsan, həmişə X yaddan çıxarma bunu. Sualın cavabı hazırdır. Yaxşı, mənfi 11 sualın cavabıdır. İndi bu sualların isə bu həlləri var. Bax, bu sualı göstərirəm səsini 4'ü. İkisi də eyni şeydir. Ən asanları budur, ən asanları. Çox düşünmə, çox düşünmə. Yaz yerinə geçsin. A4'dür, B6.
Yazıram bura. A4'dür, B6. İndi A4'dür, B6, A4'dür, B6. Hər şeyi mən bura yazdım, hər şeyi. İndi 4-6'ya x desəm, bu 4-6 da x-dir. Onun x bərabərdir, x bərabərdir. 3 vurulsun, 4-6'nın cəmi 10'dur. Çıx x-a. X atdım o tərəfə. 2x bərabərdir 30'a, x nə olur? 15. Bax, bu sualın cavabı oldu E variantı. Bildik bunu. Hə, sevil, bunu həll edirik. Bu sualın cavabı aldı, düzdürmü? Bu sual gördünüzsə. İndi o hissəni bildinizsə, baxıram bu suallara, bu sənə düşməyəcək, boş ver. Bu sual dim rahatlaşdırır, belə sual düşmüşsə, bir dənə bunlar gəlin deyim sizə. Bax, 92. İmtahanda əcaib sual görməyəsiniz. İmtahanda vaxt aparan sual görəsiniz. Məsələn, böyük mətnlər tutaq ki, onlar vaxt aparır. Yaxşımı? Amma imtahanda suallar çox rahat olacaq. Onun mən qənaətini verə bilərəm. İndi bu sual tipi. Bunu işləmən yollar çoxdur. Gəlin deyək, ən sadə yol. O da nədir? Variantı yerinə yazmaq. Yazıb A bəndinə 9. Gəlin görə 9 ödürüm mü? Mən bu A'ya 9 desəm, orada 9 desəm, düzdür? Bu bax, buradadır. Düzdür? A 9 olsa dəyər, olur nə? 9'un kvadratı plus 9. Yəni 81, 9 cəmi 90. Bu oldu 90. Onda 90 buraya yazıram. Bunu yazıram yerinə. İndi orada A 90'da axı, düzdürmü? 2 vur 90, çıx 5. Cavab ödədi. Sualın cavabı 9 imiş. Gördük. Ödəməsə yazalım 10'u yerinə. Ödəməsə 12'ni yerinə, 15 yox. Çünki niyə? Elnur telefonla danışır. Bu tip suallar qəbula çox düşür həqiqətən. Gəlin bundan da bir dənə həll deyək ki, yazda düşsün bu sual. Bax, burada nə edirsən? Baxarsan sözlərə, ortaq sözlərə baxarsan. Bax, telefon. Hər üçündə nə var? Baxıram diqqətlə. Görürəm, burada nə var? Tox, razıyam. Tox hər üçündə var. Telefon var deyə cavabı da olmalıdır, tox. Olmalıdır. Tox görmürəm A'da, tox görürəm C'də, Y'də, B'də və tox görmürəm D'də. Tox var B'də düz, tox var burada. Bu hissəni gördüm. İndi bir dənə buna baxın. Var Mahir. Hər ikisi də Mahir var. Mahir oldu Eno. Eno oldu Mahir. Eno oldu Mahir. Mahir yoxdur deyə Eno olmayacaq. Eno olan cavablardan C getdi. Qaldı Y ilə B və sonda. Bax. Danışır. İndi Elnur oldu burada, nə? Elnur. Yox, Elnur bilmir elə. Danışır, boş ver. Bax, danışan var. Danışan AV. Danışan AV'dir deyə bu danışan yoxdur. Cavabda AV olmayacaq. AV olmuşsa nə bunda var və sonda. Zəng nə oldu? Ula. Zəng var deyə cavabda olmalıdır. Ula sözü yoxdur deyə Y'də sualın cavabı qaldı nə? Variant olaraq Bakı B variant. Yaxşı, ancaq variant istəyirsə, ancaq variant görsünmü? Heç bir sualda demirəm cavab budur, getdi, yox. Səhvlər silirəm ki, verirsə düz tapılır. Heç bir sualda deyəmərəm sualınca baxan kimi budur. Deyərəm, heç sual mən yanlış deyə bilərəm. Amma tələb olaraq siz həll eləməlisiniz bunu. Yaxşımı? Sübut edin ki, səhv odur, düz bilinsin. İndi gələk bu mövzudan ən çox düşən suallara. Bax, adət dimin sınavında da bu sual tipi vardı. Abidin, söz edim axı. İndi qulaqsın bura. Baxın, dim qəbulunda düşən sual da bu sualdandır. Əyri oraq sualı. Dimin qəbulunda düşən sual belə idi. Ayda üstə gəl Rauf, belə bir sual idi. Dim qəbulunda düşən sual. İndi qulaqsın bura. Qayı, oyan, oraq, əyri, uran. Bunların cəmindən əyri, oraq cəmi nə olar deyir bizə? Yaddan çıxan bu sualların həllində hər zaman bunların yeri qarışmır. 99% yox, 100% deyirəm ki, burada nə olmalıdır? Burada olmalıdır ki, atıram. Yəni, düşünmədə bunun kodu, məsələn, bunun qarışmışıdır, elə şey yoxdur. Bunun kodu atıram, məsələn, budur, necə varsa elədir. Yəni, Q, məsələn, 5-dirsə, onda bu birisi Q-da 5 olmalıdır, yaddan çıxarma. Gəlin, bunu tapaq. Baxıram birinci sütuna. İlk sütunda 2 dənə O görürəm, 2 dənə O. İlk sütunda 2 dənə 5 görürəm. Onda O olmalıdır, məndə 5. 2 dənə O var, 2 dənə 5 var da. O oldu məndə 5. O5, əla. Qaldı o birlər məndə. Baxıram orta sütuna. Ortada 2 dənə R, 2 dənə Y görürəm. A tək qaldı.
Bax 2 dənə R var, 2 dənə Y. A təkdir. Ortada 2 dənə 3, yox 2 dənə 4, 2 dənə 7, 3 təkdir. 3 təkdir, A təkdir. A oldu 3. A 3-sə bu A da 3-dür, bu A da 3-dür, bu A da 3-dür. İndi bax, ikincisi 3 olan, ikincisi 3 olan. Bir dənə variantda var. Orada 8, 4, 6 var bu. 8, 3, 4, 6. Onda 8, 3, 4, 6'nı yazdın. Çox düşünmək gerisi asandır. Q'lara 8'ləri düz, I'lara 6'ları düz, Y'lara 4'ləri düz. Çox düşünmə ki, cavab çıxsın. Əvvəli 54. Orada bir dənə var. 54, 3, 0. 54, 3, 0. N oldu 0. Onda bunun da 0'dır. Axırı olsun 30. Ama bundan başqa, düzdürmü? Axırı 30 bu var da 1, 7, 3, 0. Yaz bura. 1, 7, 3, 0. Qalıb bir dənə bu da hansıdır? Ortası 4 olan cavablardan biri. 2, 4, 7, 9 orada var. 2, 4, 7, 9. Tabii ki R neçədir? R, 7. Əla. Hamısı bilindi bunların. Gəldim əyri üstəgəl oraq. Əyri məndə əyri sözü. Baxıram. 2, 4, 7, 9. 2, 4, 7, 9 budur. Oraq. Oraq nədir? 5, 7, 3, 8. Yaxından gözüm zəif görür mənim. Ona görə də belə şeylər olur. Baxın buna. 9, 8 cəmi, 7 yazdım 1 yadda. 7, 3 cəmi, 11 gəldim 11. 1 yadda. 4 ilə 7'nin cəmi 11, 1 gəldim 12. 2 yazdım 1 yadda. 2 ilə 5 cəmi 7, 1 gəldim 8. Bu cavab o deməkdir ki, cavabda olmalıdır 4 dənə hərf. Bunu görüb cavab bunu yazmayın. Çünki 4 hərf olmalı cavab, düzdür? 8 nədir? Baxıram Q. 2'ni görürəm. 2, 2, 2. Ədir. 1, R-dır. 7 nədir? Yox. Gəl 1 deyəsən. 1, 1, 1, 1, 1. 1'i görmürəm. U-dur. Aşıca ol. 7 nədir? Belə var, cavabı var. Bəli. Sualın cavabı D variantı. Cavab oldu belə bir şey. D variantı. Bildiyi aydın oldu bunlar. Gəl bunlar düşən suallar da həllini bilin ki, bunun həlli belədir. Yaxşı. Bax, ən sadə səhv daha hamımızda. Ən sadə səhv. Problem də hamımızda. O da hardan bilirəm? Baxıram test nəticələrinə, baxıram ki, orada görürəm bunun səhv olduğunu. Bax, burada, bunu yazıram burada yerinə. Götürüb burada A'ya 8 deyirsiniz. Yazsınız 2 vuraq 8, yəni 16. Bura 16 yazsınız. Səhv oradadır. Yəni ki, 8 yazsınız burada A yerinə. Vurur sonra 16, bura 16 yazsınız. Səhvdir o. Çünki nə səhvdir? Əksi eləməlisin, əksinə. Sən deməlisən ki, işarənin solu 8, solu 2A. Yaz bura. 2A bərabər 8, A olur 4. İşarənin sağı bərabər sağına 3B kvadratı bərabərdir 3. Onda bu bərabərdir nəyə? 1'ə. B olur nə? 1. Bunu yaddan çıxarma, yaxşı mı? Bu hissə bizdə aydındır. A 4'dür, B 1'dir. Yaz yerinə 2 vurulsun 4 plus nə? 1. Düzdür? Olur 9. Buranın cavabı oldu 9. 9'u gördün. Mən gəlirəm ikinci hissəyə. Götürüb burada 4A'ya 4 deməyəsiniz də. Yəni A 4 olmayacaq. 4A bərabər 4'ə. 4A bərabər 4 lan da A olur 1. B onsuz da 2'dir də. A 1'dir, B 2'dir. A 1, B 2. 2'dən 1 çıxanda cavab olur 1. Bu da 1'dir. Toplayarsan bunları, cavab olacaq 10. Tələblərim mən baxardım sizin nəticələrdə uşaqlar. Orada siz mən də gördüm. Mən gördüm. Tələblər səhv edirlər toplamanı, çıxmanı. Tələblərin problemi riyaziyyatdadır, mövzuda deyil. Sizin problem riyaziyyatdadır. Çünki niyə? Siz bax vuranda çıxan səhv edirsiniz deyə onu imtahanda heç kim bağışlamır. Çünki niyə? Çünki yazdın getdi. Orada sən səhv deyən yoxdur. Onu dəyişdirə bilmərsən. Tam diqqət olsun özünüzdəki sual düz işləyə biləsiniz deyə. Tam diqqət olsun sizdə, özünüzdə. Tam diqqət. İndi baxın bura. Məsələn bu sual tipi. Bu sualı görürsünüz. Çox rahatdan demədim ki, ola bilirsiniz onsuz da. Bunları deyirəm ancaq sizə. İndi bombanı qoyuram yerinə. A kubu 27 olanda nəyin kubu 27'dir? 3'ün. A oldu 3. B olur 4'də bunu bilirsiniz. İndi 3 dəfə 3 plus 4 dəfə 4 bu 25'dir. Bunu bilirsiniz artıq. Çünki bu adi riyaziyyatdır. 25'i yazdım bura. 25 getdi. Qalıb o ulduz. 2A 6 olanda 1A 3 eləyir. 2A 6 olanda 1A eləyir 3. Düzdür mü? Səhid. A yazdım 3'ü. B'miz də 6'dır. Onda 2 vur 6 üstə gəl 3. Olacaq Səhid 15 düzdür mü? Sualın cavabı olacaq 15. Yazdım bura 15'i. 25 çıx 15. Sualın cavabı B variantı 10.
Bildiyi aydın oldu bu. Məncə bu hissəni gördünüz. O hissəni gördünüzsə, indi mən bir dənə bunu deməliyəm ki, bu çox vacibdir həqiqətən. Tələblərin səhvi bu sualda çıxa bilir bəzən. O da nədir? Bax, verilənlər var, verilənlər. O bərabərliyin sol tərəfində 5 və 2 orada artıqdır. Onlar orada istənmirlər. Onlar oradan rədd olmalıdır o tərəfə. Bax, 5-i buradan sil. Çıxmaq da əksi olmalıdır üstəgəl 5. 2-ni buradan sil. Əksinə olmalıdır. Çıx 2. Bunu yaddan çıxarma. Yaxşı. Və həllə geçsin də. Yaz bunu burada yerinə. Həllə. Bunu yaz burada yerinə. Həllə. Yəni, bil ki, o şərlər silinməlidir. Qutardı, getdi. Yaxşı. O oradan sildim, attım. İndi burada çox sual tipi yoxdur deyə, konkretləri deyəcəm mən sizə.